Bərdə rayonu Mirasəfli kəndindəyik. Günümüz cazaranımız yoxdur da. Gecə saat 3 olur, nə bilim 4 olur. Bir də görürsən ki, qapını taqqacaq, uşaq yerincində diş sıxırır. Hər gün hazırlığa gedirəm və marşrut gözləyirəm. Orada hər gün qarşıma çıxır, qorxumdan bilmirəm nə qalıram. Vurdu, öldü. Kim cavab verəcək bunu? Valideyni saxlaya bilmir. Gücü çatmır. Xəstə uşaqdır. Gecə saat 3 demir, 4 demir. Qışın qış günündə o mağazinlərin qabağında olur gecə səhərə kimi. Narahatçılıq yaradır. Yəni düz yolumu gedə bilmirəm. Gəl bu tərəfə keçir, gəl bu tərəfə. Deyə yoldaşım görüb faktdır. Sönüb daldan arxası qatda elə boyun kökündən vurmuşdu, tələmişdi. Allah qınamırıq. Yenə də deyirəm, insan bilmir həyat səhər nə başımıza gələcək. Amma yanı səhər kimisə uşağına cumdu, ya kiməsə nəsə elədi, qorxudan bir şey yarandı. Ondan sonra nə qara belə? Marşrutu gözləyəndə də hər gün gəlir, yolu kəsirdi. Hə, qorxuram mən də gizlənirəm ona görə. Kənd hamısı narazıdır. Pişdirdi, bir də görsən cumur, bir də görsən qışqırır adamın üstünə. Ona görə adam lap qorxur. İdarələrə müraciət eləmişik. O işlə məşğul olan aidiyyət orqanlar düzgün məşğul olmurlar. Salam. Ana evdə. O günləri deyir ki, məsələn, yeznəsi buradaydı, deyir, vallahi apardılar, saxlamırlar, buraxırlar aynından bəri, malcə eləmirlər. Qonşular düz buyururlar, onu iki dəfə aparıb qoymuşam, ana, xəstəxanəyə 21 gündən 22-ci günü açıb buraxırlar, təzə gəlir məştadan, qonşular da təsdiq eləyə bilər. Həkimlər deyir ki, 22-ci günü bunu saxlamağa bizim ixtiyarımız yoxdur.